Salam dəyərli izləyicilər, hər birinizə kanalımızda xoş gəltdik. Bu gün sizlərə 5-ci sinif riyaziyyat dərsliyindən e, səhifə 74, 75, 76-da yerləşən onluq kəsrlər mövzusunu izah etmək istəyirəm. Mövzuyə keçməzdən öncə nəzərinizə çatdırım ki, bundan sonra da mütəmadi şəkildə kanalımda həm 5-ci sinif riyaziyyat dərsliyinin, həm də digər siniflərin riyaziyyat dərsliyinin mövzularını çəkib yerləşdirəcəm. Yeni video dərslərimdə Artıq bütün çalışmalarım, bütün bəndlərini sizlər üçün tam ətraflı formada izah edəcəm. Sizlər də bu cür video dərslərin davamının tez-tez gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. İndi isə keçək dərsimizə. Dərsimiz onluq kəsrlərdir, 3-cü bölmənin ilk mövzusudur. Bunun əvvəlki mövzularımızda biz adi kəsrlərlə tanış olduq. İndi isə onluq kəsrlərin nə olduğu ilə tanış olaq. Bizə dərslə 100lük kvadrat verilib və deyilir ki, Elmir şəkildəki kimi güllük dizayn etdi. O sahəni aşağıdakı kimi hissələrə ayırdı. Sahənin 100lük kvadratın %35 hissəsini qızıl gül, %15 hissəsini zambaq, %30 hissəsini günəbaxan, %20 hissəsini yasəmən e, formasında dizayn edib. Yasəmən əkmək üçün Məxrəcləri 10, 100, 1000 və s. olan adi kəsrlərə biz onluq kəsr deyirik. Yəni onları onluq kəsr şəklində yazmaq mümkündür. Əgər məxrəc 10-dursa, 100-dürsə, 1000-dürsə və s. mərtəbə vahidləri şəklindədirsə, onda artıq həmin kəsrlər rahatlıqla onluq kəsrə çevrilə bilər kəsirlər məxrəcləri 10, 100, 1000 və s. kimi mərtəbə vahidləri olan adi kəsirlərə ekvivalentdir. Ekvivalent bərabər deməkdir. Onluq kəsirlər vergülün köməyi ilə yazılır. Vergüldən əvvəlki soldakı rəqəmlər tam hissəni, vergüldən sonrakı sağdakı rəqəmlər isə kəsr hissəni göstərir. Gəlin də aşağıdakı modellərlə tanış olaq. Aşağıdakı modellərin rəngli hissəsini həm adi kəsr, həm də onluq kəsr şəklində yazaq. 1-ci düzbucaqlı 10 bərabər yerə bölünüb və 3 dənəsi rənglidir. Adi kəsrlə bu 13 deməkdir. Bəs onluq kəsrlə bunu necə yazarıq? Tamı varmı? Yoxdur. Tamı yoxdusa yazırıq 0, tam tam hissədən sonra vergül qoyuruq. Onluq kəsrlərdə tam və kəsr hissələrini bir-birindən vergül vasitəsilə ayırdılar. Hazırda burada tam hissə olmadığına görə 0 tam yazdık, vergül qoyduq. 10.3. Əgər e, məxrəc 10dusa vergüldən sonra cəmi bir rəqəm yazılır, məxrəc 100düsə vergüldən sonra 2 rəqəm yazıla bilər. Oxunuşu isə bu şəkildədir. 0,3. Ümumiyyətlə məxrəc 10 dursa, vergüldən sonra ancaq bir rəqəm yazıla bilər. Oxuyanda da o, o vergüldən sonra ancaq bir rəqəm varsa, biz onu onda kimi oxuyuruq. 0,3. İndi keçək ikincisi 100-lük kvadratdır. 100-lük kvadratın 13 kvadratı rənglidir. Adi kəsrnə 113 çevirməkdir. İndi onluq kəsrə ifadə edək. Yenəcə tam hissəsi olmadığına görə yazırıq 0 tam. Yüzdə %13 hissəsi rəngli olduğuna görə daha %10-da yazılmır, vergül olaraq ifadə eləyir. Yazdıq eləcə 13. Vergüldən sonra 2 dənə rəqəm yazılıbsa, 2 rəqəm varsa, biz onu oxuyarkən % deyə oxuyuruq. 0 tam %13. İndi başqa bir nümunəsinə baxaq. Yəni gördüyünüz kimi sadəcə məxrəc yazılmır. Məxrəc 10 olanda vergüldən sonra bir rəqəm qeyd olunur, məxrəc yazılmır. Məxrəc 100 olanda vergüldən sonra iki rəqəm qeyd olunur, məxrəc yenə yazılmır. Onluq kəsrlənin adi kəsrin fərqi bir, o tam hissəsinin vergüllə ayrılmasıdır. Və tam olmayanda 0 tam yazılmasıdır və əlavə olaraq da məxrəci yoxdur. 2 tam, görürsüz ki, 2 dənə bütöv rəngli düzbucaqlı var. Ona görə bu 2 tam deməkdir. Bir dənəsi isə 10 bərabər yerə ayrılıb və 6 dənəsi rənglənib. 12 tam, 10.6 qarışıq ədədini alırıq. Gəlin bunu onluq kəsrə çevirək. Tamı neçə tamdır? 2 tam var. Ona görə 2 yazdım, sonra vergül qoydum. Bunlarda tam yox idi, ona görə 0 yazmışdıq. Hazırda var, yazdığı 2 tam, 2 vergül, yəni 2 tam. 10.6 kəsrini isə yazaq. 10, 100, 1000 və s. məxrəcdə yazılmır. Vergül qoyulandan sonra əgər ondadırsa, sadəcə sürətindəki bir dənə rəqəmi yazırıq. O oldu 2,6. 1 tam, tam %44 qarışıq ədədini gəlin onluq kəsrə çevirək. Tam olduğuna görə yazıram 1 tam, vergülü qoydum. 100 dənə kvadratdan 44-ü rənglənib. Məxrəc 100-də olduğuna görə tam məxrəci yazmırıq. Eləcə nə yazırıq? 44 və oxuyarkən başa düşürük ki, vergüldən sonra 2 dənə rəqəm varsa, deməli bunun məxrəci 100 imiş. 1 tam %44. Vergüldən sonra 1 rəqəm varsa, oxuyanda bilirik ki, o məxrəci 10-u imiş. 10.6 dəyəri. Burada isə %44 şəklində oxuyuruq. Onda nə öyrənmiş olduq? Məxrəci 10, 100, 1000 və s. mərtəbə vahidləri şəklində olan adi kəsrləri rahatlıqla onluq kəsrə çevirmək olar. Bununçu tam varsa yazırıq, yoxdusa 0 yazırıq. Vergül qoyuruq. Onda məxrəc 10 olanda sadəcə vergüldən sonra onun surətindəki rəqəm yazılır. Məxrəc 100 olanda yenə sadəcə vergüldən sonra yüzün surətindəki rəqəm yazılır. Məxrəc yazılmır, biçə də nə surət yazıldığını görə bilərsiniz. Eyni ilə mən dediyim qayda burada da verilib. Vergüldən sonra bir rəqəm varsa, bu vahidin 10 bərabər hissiyə bölündüyünü, yəni məxrəcin 10 olduğunu göstərir və kəsir isə 10 da sözünü işlətmək də oxunur. Vergüldən sonra 2 rəqəm varsa, bu vahi din 100 bərabər hissəyə bölündüyünü, yəni məxrəcin 100 olduğunu göstərir və kəsri oxuyarkən 100-də sözünü işlədirik. Məxrəci 10, 100, 1000 və s. olan adi kəsrləri onluq kəsr şəklində yazarkən, vergüldən sonra məxrəcəki sıfırların sayı qədər rəqəm olmalıdır. 10-da məxrəcdə Onun məxrəcinin 10-da bir dənə sıfır var, deməli surətdə ancaq bir rəqəm yazıla bilər. 100-ün məxrəcində 2 sıfır var, deməli vergüldən sonra sadəcə 2 rəqəm yazıla bilər, o da surətdəki rəqəm olur. 1000-də 3 dənə sıfır var, onda deməli vergüldən sonra cəmi 3 rəqəm yazıla bilər. Bu qaydalara da diqqət edirsiniz. Surətin rəqəmləri sayı məxrəcdəki sıfırların sayından azdırsa, surətdəki ədədin qarşısına uyğun sayda sıfır yazmaqla onun rəqəmləri sayını məxrəcin sıfırları sayına bərabərləşdirmək olar. Məsələn, tutaq ki, 100də 7-ni onluq 10 kəsrə çevirmək istəyirəm. 100-ün məxrəcində 2 sıfır var, amma surətdə bircə dənə 7 rəqəmi var. Onda yazırıq 0,7 vergül 0 1 dənə də 7. İndi misal həllində bunu sizə daha ətraflı şəkildə yazıb göstərəcəm. Bu heç bir şeyi dəyişmir, sürətin qiymətində heç bir təsir etmir. Gəlin nümunələrə baxaq. 147 yazıram 0.47. Məxrəcdə 2 dənə sıfır var idi, elə vergüldən sonra da 2 dənə rəqəm yazılıb sürətdəki rəqəm. E, 9% Burda məxrəcdə 2 sıfır var. 100-ün 2 e, dənə sıfırı var. Bu deməkdir ki, vergüldən sonra 2 rəqəm olmalıdı, amma burda təkcə 1 dənə 9 var. Onda nə edirik? Bunun qarşısına 1 sıfır əlavə eləyirik. Olur 0,9%. Mütləq şəkildə onluq kəsrləri yazarkən məxrəc 10 dursa, vergüldən sonra ancaq 1 dənə sürətdəki rəqəm yazılır. Məxrəc 100-dürsə, vergüldən sonra 2 dənə ədəd yazılmalıdı, 2 rəqəm yazılmalıdı. Əgər sürətli ki rəqəm varsa, rahatca elə götürüb onu yazarsınız. Əgər yox, sürətdə bir dənə rəqəm varsa, önünə də bir dənə sıfır artırın, o şəkildə əlavə eləyin. Önünə sıfır artırmaq sürətin qiymətini dəyişmir. 9 09 eyni məna verirlər. Məsələn 107 bizim 3 dənə vergüldən sonra rəqəm yazmaq hüququğumuz var. Amma burada bir dənə 7-dir. Ona görə 7-nin qarşısına 2 sıfır artırsam, mənə lazım olan şəkllə düşər. Yazdım 0,007. Mində, mində 15. Mənə 3 rəqəm lazımdı. Burada 2 dənə rəqəm var. Ona görə 15-in qarşısına bir sıfır artırdım. 3 rəqəmə çatdı. Yazdım 0,015. Yəni məxrəcdə hansı ədəd verilibsə, 10 verilibsə vergüldən sonra 1 dənə rəqəm yaza bilərsiniz. O da surət tək rəqəm olur. 100 verilibsə vergüldən sonra 2 dənə rəqəm yazmalısınız. Çatışmırsa qarşısına sıfır yazın. Min verilibsə vergüldən sonra 3 rəqəm yazmalısınız. Çatışmırsa qarşısına 0 yazın və lazimi şəkildə saldıqdan sonra onluq kəsr formasına qeyd edirsiniz. Onluq kəsrdə deyəndə məxrəcinə atırsız, sadəcə qabağına 0 tam əlavə edirsiniz. Əgər tam varsa da öz tamını əlavə edirsiniz. İndi isə keçək adi kəsrlərin onluq kəsr şəklində ifadə edilməsini. Bayaq baxdığımız misalların hər birində məxrəc 10, 100, 1000 bu şəkildə mərtəbə vahidləri idi, mərtəbə qiymətləri idi. Amma bəzən, bəzən yox, böyük əksəriyyət vaxtı qarşımıza o şəkildə yox, digər şəkildə kəsrlərdə çıxır. Bəs həmin kəsrləri necə çevirərik? Məsələn, tutaq ki, 1/2 kəsrini, 4/3 kəsrini. Bunun üçün fikirləşirsiniz. 1/2 məxrəc 2-dir. 1/2 kəsrini onluq kəsrə çevirməliyəm, amma məxrəc 2-dir. Fikirləşirik. 2-ni hansı ən yaxın mərtəbə qiyməti, mərtəbə vahidi şəklində ifadə edə bilərəm? 2-yə ən yaxın mərtəbə vahidi 10-dur. Onluq d2-yə ən yaxın. 2-ni 10-a çevirmək üçün bərabər kəsrləri xassəsindən istifadə edib 5-ə vurdum. Onda surətdə də 5-ə vurulmalıdı. Oldu 10.5. 10.5-i beş. də yazıram. Tam hissəsi olmadığına görə 0 tam Virgüldən sonra bir rəqəm yazılır, o da həmin 5-in özüdür. Keçdik indi 4/3-ü. 4/3-ə ən yaxın mərtəbə e, qiyməti hansıdır? 10-dur. 4-ə ən yaxın məxrəcə, amma 4-ü nəyəsə vuranda ona çatmır, ona çevrilmir. Amma 100-ə çevirə bilərik. Bunun üçün 4-ü 25-ə vururuq. 100 surəti 25-ə vurdum 75 oldu, 100-də 75 tam hissəsi varmı? Xeyr, onu da yazıram. 0,100-dən e, məxrəc 100düsə vergüldən sonra 2 dənə boş yerimiz var. Həmin yerə də elə sürətlə də iki rəqəm var. O rəqəmlərin özünü yazdık. Dədim kimi kəsrin məxrəcini özünə ən yaxın mərtəbə vəhidi şəklinə salırsınız. 10-a, 100-ə, 1000-ə, 10-a çevrilmirsə 100-ə çevirin, 100-ə çevrilmirsə 1000-ə çevirin. Mütləqdir ki, kəsrin məxrəcini hansısa bir ədədə vuranda o 10-a, 100-ə, 1000-ə və sairə mərtəbə qiymətlərinə çevriləcək. Amma bəzən çevrilmir. Onların da həll üsulunu inşallah biz sizinlə 7-ci sinifdə öyrənəcəyik. Gəlin bu nümunəyə bizdə baxaq. 1 manatın Yəni 100 qəpiyin hissələrini yazmaq üçün onluq kəsrlərdən istifadə edilir. 60 qəpiy, 1 manat 50 qəpiy məbləğlərini onluq kəsrlə yazın. Burada da bizə bir qısa ipucu verib, pul məbləğini göstərən onluq kəsr vergüldən sonra 2 rəqəmlə yazılır. Vergüdə sonrakı 2 rəqəm qəpikləri ifadə edir. Məsələn, bu 3 manat 50 qəpiy deməkdir. Yəqin ki, marketlərdə və s. bu şəkildə yazılarla qarşılaşmısınız. 3 manat vergüldən sonra kiçik qəpiyi ifadə edir. 3 manat 50 qəpik yazılışıdır. İndi keçək 60 qəpiyi biz necə onluq kəsrini göstərə bilərik? 60 qəpiyi biz bilirik ki, 1 manat 100 qəpiytdir. 60 qəpik 1 manatın, yəni 100 qəpiyin 60 hissəsinə bərabərdir. Bunu onluq kəsr kimi yazanda 0.60 1 manat 50 qəpiq. 1 manat bütöv olduğuna görə onu tam kimi götürürəm. 50 qəpiq 1 manatın 100%-nin 50 hissəsinə bərabərdir. Bunu da yaza bilərik 1 tam, 100%-də 50. 1 tam 100%-də 50. İndi isə gəlin keçək çalışmaların həllinə və çalışmalar həll edərkən hər bir nümunəyə uyğun yenə yuxarıda dediklərimi bir daha izahlı şəkildə göstərəcəm. Keçək birinci çalışmaya, nömrə 1. Düzbucaqlıqların rəngli hissələrini adi kəsrlə və onluq kəsrlə yazın. Birincini adi kəsrlə. Neçə bərabər yerə bölünüb? 4, 8, 10. 10 bərabər yerə bölünüb, deməli məxrəc 10-dur. Neçəsi rənglənib? 4-dür. Onluq kəsrlə. Tamı varmı? Yoxdur. Yoxdusa yazırıq 0, tam. Məxrəc 10 olduğuna görə onun 1 sıfır var. Deməli vergüldən sonra cəmi 1 dənə boş yer var. Həmin yerə də elə sürətdəki rəqəmin özü yazılır. 0,4. İndi keçək ikincisinə. Adi kəsrlə Adi kəsrlər neçə dənə bütöv var? 1 dənə, 2 dənə bütöv var. Arxada duranlar 1, 2 dənə bütöv var. Ona görə yazdım 2 tam. 1 dənəsi isə neçə bərabər yerə bölünüb? 2, 4, 6, 8, 10. 10 bərabər yerə bölünüb və 9 dənəsi rənglənib. Deməli məxrəc 10-dur, 9-u rənglənib. Onluq kəsrlə. Onluq kəsrlə tamı var, yazdım 2 tam. 10 on, məxrəc 10dusa, onun 1 sıfır var. Deməli, vergüldən sonra cəmi 1 dənə boş yer var. Həmin yerə də sürətdəki rəqəmin özünü yazdım. 2 tam 10.9. Keçək üçüncüsinə. 1 dənə bütöv tam var, 1 tam. Digəri isə 10 bərabər yerə bölünüb və 5 dənəsi rənglənib. Yəni adi kəsrlə belə göstərə bilərik. Adi kəsirlər 1 tam bütövdür. Digər hissə 10 bərabər yerə bölünüb və 5 dənəsi rənglənib. İndi bunu onluq kəsrdə də yazaq. 1 tam, virgül. tamı varsa yazırıq. Yoxdusa 0 tam yazırıq. 1 tam 0.5. 10 Məxrəc 10-sa vergüldən sonra cəmi 1 dənə boş yer var. Həmin yerə də elə sürətlə ki, ədədin özünü yazırıq. İndi 4-üncüsünə baxaq. 4-üncüsünü də adi kəsrlə yazaq öncə. Adi kəsrlə. Bunun tamı yoxdur. Elə 1 dənə düzbucaqlıdır. 10 yerə bölünüb 2, 4, 6 dənəsi rənglənib. Onda 6-sı rənglidir. Onluq kəsrlə yazaq bunu. Tam olmadığına görə yazıram 0. Tam məxrəc 10-dur, vergüldən sonra cəmi 1 dənə ədəd yazmaq şansımız var. Həmin ədədin yerinə də elə sürətdəki ədədi yazırıq. İndi isə keçəcəyik ikinci çalışmamıza. Onluq kəsr şəklində yazın. Əvvəlx model şəklində verilmişdi, indi isə sadəcə onluq kəsr şəklində verilib və biz onları çevirməliyik. Nömrə 2. Birincisi 10.7. Tamı varmı? Yoxdur. Onda yazırıq 0 tam. Məxrəc 10 olduğuna görə 0.1 sıfır var. Deməli, vergüldən sonra cəmi 1 dənə rəqəm yaza bilərik. O da elə sürətdəki rəqəmin özü yazılır. Sonra keçəyik ikincisinə. 100də 8, aha. 100də 8. Bərabərdir. Öncə bunu biraz dəyişdirək. Məxrəc 100dür, yəni bizim vergüldən sonra 100-ün 2 dənə sıfırı olduğuna görə, bizim vergüldən sonra 2 rəqəm yazmaq şansımız var. 2 rəqəm yazmalıyıq, daha doğrusu. Amma sürətdə 1 rəqəm var. Onu da nə edəyirik? Çatışmayan rəqəmin yerinə 0 yazarıq sonuna yox, əvvəlinə özdə. Əgər sürətdəki rəqəm məxrəcin sıfırlarının sayına bərabər deyilsə, onda qarşısına sıfır ataraq bərabərləşdiririk. Artıq burada vergül 100-ün 2 sıfırı var, sürətdə də 2 dənə rəqəm var. Gərək onu burada yox, burada yazardıq 0.8100. Birinci olduğu kimi qalsın. Olur, tamı yoxdur. 0 tam Virgüldən sonra 2 dənə rəqəm yazılmalıdı. Biri yox idi özümüzdən 0 yazdıq, sonuncuya da 8 qeyd elədim. Niyə burdan sildim? Çünki bu ilə misalın öz verilişi idi. İndi isə keçək üçüncüsinə 1035. Üçüncüsü 1000-də 35. Bəli. Öncə biraz sadələşdirək bunu. 1000-də 3 dənə sıfır var. Surətdə də 3 dənə rəqəm olmalı idi, amma surətdə 2 rəqəm var. Nə edə bilərik? Bərabərləşdirmək üçün, rəqəm sayını bərabərləşdirmək üçün qarşısına 1 dənə sıfır yazaraq. Artıq 1000-də 3 dənə sıfır var, surətdə 3 dənə rəqəm var. İndi onluq kəsrə çevirə bilərik. Yazıram, tamı yoxdur. Nə edeyim? 0 tam yazım. 0 tam 3 dənə məxrəc 1000 olduğuna görə, 1000-in də 3 dənə sıfır olduğuna görə, bizim vergüldən sonra 3 dənə rəqəm yazmağımız lazımdır. Həmin rəqəmlərin dəyəri ilə sürətli yazırıq. 0.035. Bunu da qeyd etdik. 4-üncüsünə baxaq. 11,6. Məxrəc 10-da problem yaranmır, çünki onun bir sıfırı var və elə sürətində də maksimum bir rəqəm olur. Yazıram 11 tam. Tamı varsa tamını mütləq qeyd edirik, yoxdusa 0 yazırıq. 11 tam. Məxrəc 10-dur və onun bir dənə sıfırı var. Ona görə vergüldən sonra bir dənə rəqəm yazırıq. O dilə sürətdəki ədədin özü olur, sürətdəki rəqəmin ösü olur. 5-incisi 3,8. Bu da rahatdır. Hamsa rahatdır, sadəcə biraz başa düşsəniz, sonra avtomatik yazacaqsınız. Tamı var, 3 tam. 10-da məxrəcdə 1 dənə. Məxrəc 10-dur, vergüldən sonra bir rəqəm yazmalıyıq. Həmin rəqəmin yerinə dilə sürətdəki 8-i yazırıq. 6-nciyə baxaq. 6-ncidə 5 tam 100-də 6. 100-ün 2 dənə sıfırı var. Vergüldən sonra 2 rəqəm yazılmalıdır, amma sürətdə də 1 rəqəm var. Neyniyək? Sürətdəki rəqəmin qarşısına 1 sıfır yazaq və saylar bərabərləşsin. 5 tam 100-də 06. Artıq diqqətlə baxsanız, 100-də 2 dənə sıfırı var. Sürətdə də 2 rəqəm var. Rahatlıqla onluq kəsrə çevirə bilərik. Tamı var, yazıram 5 tam. 100 olduğuna görə məxrəc və 100-ün də 2 dənə sıfırı olduğuna görə vergüldən sonra 2 rəqəm yazmalıyam. Həmin rəqəmlərin də yerinə sürəti yazıram 06. Yəni 5,06. İndi isə keçək 3-cü çalışmamıza. Modellərin rəngli hissələrinə uyğun adi və onluq kəsrlər yazın ə 100lük kvadratdır. 100lük kvadratın sadəcə 7 dənə kvadratı rənglənib. Gəlin yazaq. Nömrə 3-ün 1-incisi adi kəsrlə. 100 dənədən 7 dənəsi rənglənib. Onluq kəsrə çevirək bunu. Onluq kəsrlə Tam olmadığına görə yazıram. 0.7. %7. Öncə bunu %7. Boşluğa artıq bir dənə sıfırı avtomatik əlavə elədim. Çünki bunu bu şəkildə də yaza bilərdilər uşaqlar. %0.7 şəklində. Çünki 100-ün məxrəcində 2 dənə sıfır var. Virgüldən sonra 2 rəqəm yazmalı idi. Xüsurətdə də bir rəqəm idi qarşısına 0 yazdım, sürəti 2 rəqəmə çatdırdım və onluq kəsr şəklində bu formada ifadə etdim. İndi isə keçəyik ikincisinə. 100 dənəsindən 1 2 3 4 5 50, 4 dənəsi rənglənib. 1 2 3 4 5 50, 4 dənə. Düz dedim. Aha. İkincisi, adi kəsrlə 100 kvadratdan 54 kvadratı rənglənib. Onluq kəsrlə yazaq. Onluq kəsrlə yazarkən tamı yoxdur yazdım. 0 tam, məxrəc 100-dür, vergüldən sonra 2 dənə boş yer var. Həmin yerlərdə elə sürətlə 2 rəqəm var. Rahatlıqla 54-ü yazdım. 0,54. Üçüncüsündə arxada 1 dənə bütöv var. Ona görə onu indi bilmirəm burdan rahat görə bilirsizmi amma kitaba baxanda aydın görəcəksiniz. Arxa fonda bir dənə bütöv var, onu 1 tam kimi götürürük. Qarşıdakinin isə sadəcə 100 dənədən 7 dənəsi rənglənib. Yəni adi kəsrlə 1 dənə bütöv, 1 tam, digərinin isə %7 hissəsi rənglənib. 1 tam %7. Onluq kəsrlə ifadə edək. Onluq kəsrlə ifadə edərkən tamı var yazdım 1 tam. Məxrəc 100 olduğuna görə vergildən sonra 2 dənə boş yer var. Həmin yerə də sürətdə də 1 dənə 7 var. Neyniyə bilərik? 7-ni yazıram. Sonda əvvəlinə də 1 dənə 0-ı əlavə eləyirəm. İndi 4-üncüsünə baxaq. Laponu burada belə də yaza bilərdiniz. 1 tam 100-də 07 yazıb sonra bu şəkildə çevirə bilərsiniz. 100 kvadratın neçə hissəsi rənglidir? 1 2 3 4 5 6 60 1 2 3 4 5 6 66 dənəsi rənglidir. Adi kəsrlə. 100 dənəsindən 66 dənəsi rənglidir. Onluq kəsr şəklində ifadə edək. 0 tam, tamı yoxdur, 100%-dən 66-sı. İndi isə keçək 4-cü çalışmamıza, nömrə 4. Sözlə verilib, onluq kəsr şəklində yazmalıyıq. 3 tam 0,3. 3 tam 10.3 Tam hissəsi 3 tamdır, yazıram 3 tam. 10 dediyinə görə bilirəm ki, artıq vergüldən sonra bir rəqəm yazmalıyam. Həmin rəqəmin yerinə də 3-ü qeyd elədim. 3.3. Eee, sonra keçək 5 tam 103. 5 tam 103 tamı var. Tam hissəsi 5 tamdır. Sadəcə dediyini yazıram. 5 tam. Yüzdə dediyinə görə bilirəm ki, vergüldən sonra 2 dənə boş yer var. 2 rəqəm yazmalıyam. Həmin rəqəmlərin də yerinə 13-ü yazıram. Sonra 5 tam yüzdə %72. % 70 2 İndi bunu yazaq. Tam hissəsi var, 5 tam, yazıram 5 tam. Yüzdə dediyinə görə vergüldən sonra 2 dənə boş yer var. Həmin boş yerə də 72-ni yazıram. 70 2. 5 tam 100%-də 72. 10 tam 100%-də 1. 10 tam 100%-də 1. Tam hissə 10 tamdır. Ona görə yazdım 10 tam. Yüzdə dediyinə görə vergüldən sonra 2 dənə boş yer var. 2 dənə rəqəm yazmalıyıq. Amma burada bircə dənə rəqəm verilib 1. Onda nə edirik? Önünə 0 yazırıq, sonra 1-i qeyd eləyirik. Çatışmayan yerə 0 yazdıq. Sonra 0 tam mində 7. mində 7 yazıram 0 tam mində dediyinə görə vergüldən sonra 3 rəqəm yazacağam. Təyin elədim. 7 bir rəqəmlidir. Mənə də 3 rəqəm lazımdır. Onda sona 7 yazıram. Qarşısına da 2 dənə 0 yazıram. Keçək sonuncusuna 1 tam 100%-də 6. 1 tam 100%-də 6. İndi qeyd edək. Tamı 1 tam mən də yazdım 1 tam. Yüzdə dediyinə görə vergüldən sonra 2 rəqəm yaz, yazacağımı təyin eləyirəm. 6 amma 1 rəqəmlidir. Neyniyə bilərəm? Sonuncu yerə 6-nı yazıram, qarşısına isə 1 sıfırı əlavə edirəm. İndi isə keçək 5-ci çalışmamıza, nömrə 5. <coughs> Adi kəsrlərin məxrəci 10 və ya 100 olan bərabər kəsrlərlə əvəz edin və onluq kəsr şəklində yazın. Yenə çox maraqlı və asan bir çalışmadır. Diqqət eləyin, hər birini yazarkən ətraflı şəkildə izah edəcəm. Aha. Məxrəc 25-dir, amma mən onluq kəsrə çevirmək üçün məxrəcin 10, 100 ədətlərindən birinə çevrilməsinə ehtiyacım var. Deməli bir daha təkrarlayıram. Məxrəc 25-dir. Onluq kəsrə çevirmək üçün mənim 10-a və ya 100-ə ehtiyacım var məxrəcdə. Nə edə bilərəm? Bərabər kəsrlərin xassəsindən istifadə edə bilərəm. 25-i nəyə sə vursam 10-a çevrilmir. Nəyə sə bölsəm də 10-a çevrilmir. Onda deməli 100-ə çevirə bilərəm. Nəyə vursam 100-ə çevrilər 25-i? 4-ə vursam Məxrəcdə yazdım 100. Nəyə vurdum? 4-ə vurdum. Bərabər kəsrlərin xassəsindən istifadə edirik. Onda surəti də 4-ə vurmalıyıq. Vurdum 4-ə. Neçə elədir? 3-ü 4-ə vurdum 12. Artıq onluq kəsri rahatlıqla çevirə bilərik. 0 tam, tamı yoxdur. 100 olduğuna görə məxrəcdə 100 olduğuna görə vergüldən sonra 2 dənə boş yer var. Həmin yerlərə də 12 rəqəmlərini yazıram keçək kəncəsinə ikincisində 1/2 iki məxrəc 2-dir amma mən onluq kəsrdə şəklində yazmaq istəyirəmsə mütləq məxrəci 10-a, 100-ə gətirməliyəm. 1/2-ə ən yaxın 10-dur, daha doğrusu 2-yə ən yaxın 10-dur. 2-ni nəyə vursam məxrəc 10-a çevrilər. Nəyə vursam 10-a çevrilər. 100-ə də çevirilərik, ən yaxını 10-dur deyə ona çeviririk. Çevrilə bilər ona beşə vursaq onda sürətdə beşə vururuq. Bir dəfə 5, 5. Yazırıq 0,5. Üçüncüsünə baxaq, 4də 3. Aha. Məxrəc 4dür, amma mən məxrəci ya ona ya 100-ə çevirməliyəm ki, o onluq kəsr şəklində göstərilə bilsin. 4ü nəyəsə vursam onu eləyərmi? Yox, eləməz. 4 nəyəsə vursaq onu eləməz. Bəs 4-ü nəyəsə vursaq 100 eləyərmi? Bəli, 25-ə vursaq. Gəlin 25-ə vuraq. Məxrəci 25-ə vurdumsa, bərabər kəsrləri xassəsinə uyğun olaraq surətdə 25-ə vurulmalıdır. 3-ü 25-ə vuranda elədi 75. Artıq rahatlıqla 0.75 yaza bilərəm.

Aha. 23 kəsrinin, kəsrinin məxrəci 20-dir. Mən bu məxrəci nəyəsə vurub ya ona ya 100-ə çevirməliyəm. Adamın beyninə belə bir fikir gəlir ki, 20-ni 2-yə böləndə 10-a çevrilir, amma surət 2-yə bölünmür. Deməli bu fikirdən uzaqlaşırıq, vaz keçirik. Məxrəc 20-dir. 20-ni nəyə vursaq 100-ə çevrilər? Ondan keçdiyimizə görə artıq yüzə güfikləşirik. 20-ni nəyə vursam 100-ə çevrilər? Cavab 5. Onda gəlin surət və məxrəci 5-ə vuraq. Vurduq 5-ə. Bunu da vurduq 5-ə. 3 dəfə 5 15. 100-də 15-in 100-ün məxrəcində, daha doğrusu 100-ün 2 dənə sıfırı var, elə surət də 2 dənə rəqəmlidir. Onda rahatlıqla 0.15 şəklində göstərə bildim. İndi 6-nciyə baxaq. 6-cı 5-dəki idi. Mhm. Siz görəşirik ki, məxrəci 5-i 10-a gətirə bilərəmmi? Bəli, 10-a gətirə bilərəm. Nəyə vursam ona gələr? 2-yə vursam. 10-a çevirirlər. Onda sürətini 2-yə vururuq. 2-ni 2-yə vurdum 4. Bərabərdir 0,4. 7-incini də elə burada yazım. 50-də 7-dir. Hə. 50-ni nəyə vursam ona çevirlər, heç nəyə. Bəs 50-ni nəyə vursam 100-ə çevirlər? 2-yə. Sürət və məxrəci 2-yə vurub çevirirəm. 2 dəfə 7 = 14. 114-də 0 ta 114 şəklində rahat ifadə eləyə bilərik. İndi isə keçək 6-cı çalışmamıza, nömrə 6. E, pul məbləğlərini onluq kəsrləndə yazın. Biz bilirik ki, bilirik ki, 1 manatımız 100 qəpiyə bərabərdir. Onda biz qəpikləri məxrəc 100 olan kəsr şəklində ifadə edirik. Dərs izahında da bunu vermişdilər. Bu 1-incinin A bəndidir. 85 qəpiyə 85 qəpik bərabərdir 1 manatın, yəni 100 qəpiyin 85 hissəsinə. Onu da yazdım 0.85 şəklində. 1 manat 5 qəpik. B bəndidir. 1 manat 5 qəpik. 1 manatın elə özü tamdır. Bununla işimiz yoxdur. 5 qəpiyi göstərirəm 100-ün beş hissəsi kimi 100%-5. Onu da yazdım. 1 tam vergüldən sonra ki boş yer var. Amma burada sürətdə sadəcə bir rəqəm var. Ona görə önünə 0 yazıram, sonra 5 yazıram. manat. Çevirdiyim artıq manat olur. Man da yaza bilərsiz. man. Cəbəndinə baxaq. Cəbəndində 21 manat 75 qəpik. 21 manatı elə olduğu kimi saxlayıram, çünki 21 tamdır. 70-ki 75 qəpik 1 manatın, yəni 100 qəpiyin 100-də 75 hissəsidir. Onda bunu da yaza bilərəm. 21 tam, 100-də 75 manat. Dərsin əzahında da bu var idi. İndi keçək ikincisinə. Pul məbləğlərini manat və qəpi şəkildə yazın. A bəndi. 0.75. manat. Bunun tam hissəsi 0-dır. Ona görə bütöv manatımız yoxdur. Eləcə 75 var. Bunu bu şəkildə yaza bilərəm. 100-də 75 Virgüldən sonra 2 rəqəm varsa məxrəc 100dür, 100-də 75. Bu da 75 qəpik deməkdir. Yəni uşaqlar, dərsin izahında da dedik ki, marketlərdə qarşımıza bu formada ədədlər çıxır. Bu 1-ci vergüldən qabaq tam hissəsini manatı, vergüldən sonra isə qəpik hissəsini ifadə edir. Gəl indi o birçiləri o nöyğün yazaq. B bəndi. 2 tam 100-də 55 manat. Bu nə deməkdir? ki vergüldən əvvəlki hissəsi manatı göstərir 2 manat 55 qəpik 2 manat 55 qəpik Keçək cibəndə cibəndə 18 tam 125 manat yazılıb 1-ci hissəsi vergüldən əvvəlki tamını göstərir, yəni manatını göstərir. 18 manat. Vergüldən sonrakı kəsr hissəsi isə qəpiyi göstərir. 25 qəpik. İndi isə keçək 7-ci çalışmamıza. 1 santimetrin 10 millimetr, 1 metrin isə 100 santimetr olduğunu nəzərə alaraq, verilən uzunluqları əvvəlcə məxrəci 10 və 100 olan adi kəsir, sonra isə onluq kəsir şəklində yazın. Və burada bizə qısa bir ipucu verilib. 7 millimetr neçə santimetrdir? 1 santimetrimiz 100 millimetr olduğundan, 7 millimetr 1 santimetrin 0.7 hissəsinə bərabərdir. Yəni əslində 1 millimetr 1 santimetrin 0.1 hissəsi olduğunu nəzərə alırıq. Onda 7 santimetr 1 santim 7 millimetr 1 santimetrin 0.7 hissəsidir. Yəni 0.7. Gəlin indi onları çevirək göstərək. Nömrə 7-də yazırıq 1 santimetr bərabərdir 10 millimetr. 1 metr bərabərdir 100 santimetr. Bunlardan istifadə edirik. <laughs> A bəndində. 7 millimetr bərabərdir 1 santimetr 10 millimetr olduğundan 7 millimetr 1 santimetrin 0.7 hissəsidir. Bax burada da qeyd olunub. 1 millimetr 1 santimetrin 0.1 hissəsidirsə, 0.7 millimetrdə 1 santimetrin 0.7 hissəsinə bərabərdir. 0.7 0.7 santimetr. B bəndinə baxaq. 4 millimetr. 1 millimetr 1 santimetrin 0.1 hissəsinə bərabərdirsə, 4 millimetr 0.4 hissəsinə bərabərdir. 0.4 santimetr. 12 millimetr C bəndi

1,12 santimetr. Bunu da qeyd elədik. E, sonra 75 santimetri metrlə ifadə edəcəyik. Hansı bənd idi? D de, bəndi 75 santimetr. 1 santimetr 1 metrin 1/100 hissəsidir. Diqqət eləyək, bura 1 metr 100 santimetr olduğundan 1 santimetr 1 metrin 1/100 hissəsidir. Onda 75 santimetrdə 100%-in 75 hissəsi olur. 1 metrin 100%-in 75 hissəsi olur. 0.75 m-ə çevrildi. İndi keçək divanını yazdıq. E bəndi 155 santimetr. 155 santimetrin içərisində 1 dənə bütöv metr var. Nəyə görə? Çünki 1 metrimiz 100 santimetrdir. Burdan 100 santimetr aralasaq 100 santimetr + 55 santimetr şəklində yazıb aralayıram ki, o 100 santimetri 1 metr ilə ifadə eləyə bilim. Bu 1 metr deməkdir + 55 santimetr. 1 metri elə bütövlükdə bir tam kimi götürürəm. 55 santimetr 1 metrin 100%-dən 55 hissəsidir. Onu da yazdım 1.55 şəklində onluq kəsrlə ifadə elədim. E bəndində yazdık, F bəndinə baxaq. 205 sm. 205 sm-i 100 sm + 100 sm + 5 sm şəklində ifadə eləyə bilərəm. 100 santimetrimiz 1 metrdir. 1 metr + 1 metr + 5 santimetr. Toplamda 2 metr verir. 2, yəni 2 metrimiz 2 tam deməkdir. 2 tam 5 santimetr 1 metrin 100-də 5 hissəsidir. Yazdım 2 tam, vergül. Məxrəc 100-dür. 100-ün də 2 dənə sıfırı var. Ona görə vergüldən sonra 2 dənə rəqəm yazmalıyıyam. Amma burada 5 rəqəm var önünə 1 sıfır yazıram, sonra 5 yazıram. İndi isə keçək 8-ci çalışmamıza, nömrə 8. Bölmə əməllərini adi kəsrlə yazın, sonra isə adi kəsrləri onluq kəsr şəklində yazın. Yazaq. A bəndi. Biz e, ötən dərslərimizdən öyrəndik ki, bölmə əməlini həm də kəsr xətti şəkildə ifadə edə bilərik. 1-ci ədəd, yəni bölünən surətdə yazılır, bölən isə məxrəcdə yazılır. 3/5 əməlini biz 5/3 kəsri ilə ifadə etdik. İndi bu kəsri bərabər kəsrlərin xassəsini tətbiq edərək onluq kəsrə çevirməliyik. Onluq kəsri çevirmək üçün Məxrəc 10 və ya 100 olmalıdır. Amma baxıram ki, məxrəc 5-dir. Necə eləyə bilərəm ki, bu 5 10-a və ya 100-ə çevrilsin? 5-ə ən yaxın 10-dur. Gəlin baxaq görək 5-i nəyəsə vuranda 10-a çevirilə bilirmi? Bəli, 2-yə vuranda. Onda sürəti də 2-yə vuraq, bərabər kəsrlərin xassəsini tətbiq edək. 3 2-yə vuranda 6 elir. Yəni 16/5də 3 kəsr 16 kəsrə çevrildi. Məxrəc 10 olduğuna görə rahatlıqla onluq kəsr şəklində ifadə eləyə bildim. Be bendinə baxaq. 4/5 kəsrini 5də 4 kəsr şəklində ifadə etdim. Məxrəc 5-dir, 10-a gətirə bilərəm. Nəyə vuranda 10-a gətirə bilərik? 2-yə. Ondan surəti də 2-yə vururam. 8 bu da oldu 0,8. C bəndi 18/25. Yenə bölünəni surətdə, böləni isə məxrəcdə yazdıq və kəsr şəklində ifadə etdik. İndi fikirləşək. 25-i 10-a gətirə bilərikmi? Nəyəsə vursaq 10-a çevrilərmi? Xeyr. Bəs 25-i nəyəsə vursaq 100-ə çevrilərmi? Bəli, 4-ə vursaq onda sürəti və məxrəci 4-ə vururuq. 25-i 4-ə vuranda 100, 18-i 4-ə vuranda 72, 10-u 4-ə vuranda 40, 8-i 4-ə vuranda 32, 72. Yazdım 0.72. D bəndi 11/50. yazıram 50də 11 kimi. İndi fikirləşək. 50ni nəyə sə vursaq ona çevrilmir. 50nin çevrilə biləcəyi məxrəc ancaq 100dür. Ona görə məxrəcə 100 yazdım. Bəs 50ni nəyə vursaq 100ə çevrilər? 2yə. Onda bərabər kəsrlərin xassəsinə uyğun olaraq sürəti 2yə vurulmalıdı. 11i 2yə vuranda 22 elədi. Artıq onluq kəsr şəklində yaza bilərik. Yazdıq tamı yoxdur. Ona görə 0 tam, 100də ki sıfır var, vergüldən sonra 2 dənə rəqəm yazılmalı. Elə surətdə də 2 dənə rəqəmdir. 0,22. İndi isə keçək 9-cu çalışmamıza. Hərflərlə işarə edilmiş nöqtələrə uyğun adi və onluq kəsrləri yazın. Məsələn, a-nı icazə eliyiblər. Ədəd oxu götürdük. Hər bir ədədin arasını, tam ədədlərin arasında 0-nı 1-in arasını 10 bərabər yerə böldülər. 1-lə 2-nin arasını 10 bərabər yerə böldülər. 2-ni 3-ün arasını 10 bərabər yerə böldülər və s. Yəni demək istədiyim odur ki 2 ədədin 2 qonşu ədədin arası 10 bərabər yerə böllüb. Onda kəsrlərin məxrəci 10 olacaq. A 10-da 3-dür. Həqiqətən baxaq görək 10 dənədən 3-üncüsündə dayanıb bə? 1 2 3. 10 bölücü var. A 10 dənədən 3-üncüsündə dayanıb. B 1 2 3 4 5 6 7 8-ci də dayanıb. Gəlin onu da yazaq. Nömrə 9. A 10-da 3-cü yerdə dayanıb və ya onluq kəsr ilə yazsaq 0 tam, həqiqətən baxın, tamı 0-dır. 0 sıfır tam 0.3-cü yerdə dayanıb. İndi b-yə baxaq. 10-dan neçənci yerdədir? 1 2 3 4 5 6 7 8. 10 bərabər yerə bölünmüşdü. 8-ci mövqedə b dayanıb, 8-ci yerdə və ya yaza bilərik b bərabərdir tam hissəsi yoxdur 0 tamdır 8-ci mövqeydə də dayandı indi keçək c-yə artıq c 1 tamı keçib baxın gəldi 1 tamı keçdi onda bunun tamı 1 tamdır artıq 1 tamı keçdiyinə görə tamına yazıram 1 tam on bərabər yerə ayrılıb 1-dən 2-nin arası görək neçənci mövqeydə C dayanıb. 1 2 3 4-cü mövqeydə. 1,14 və ya C-nin tamı 1 tamdır, 0,4 onluq kəsrlə. İndi D-yə baxaq. Də 2 tamı keçib. 2 tamı keçdiyinə görə tam hissəsi 2 olacaq. On bərabər yerə bölünüb 2 ilə 3-ün arası. D 1-ci mövqeydə dayanıb 2.2. Və ya yaza bilərik. D 2 tam keçdiyinə görə tam 2-dir, 0.2. E-yə baxaq. E yenə 2 ilə 3-ün arasındadır, 2 tamı keçib Amma görək hansı mövqedə dayanıb. 1 2 3 4 5 6 10.6 2 tam 10.6. 2-ya A e, 2 tam 10.6. F-ə baxaq. F 3 tamı keçib, amma görək hansı mövqedə dayanıb. 1 2 3 4 0.4 3 tam 0.4 Və ya f tam hissəsi 3-dür, 3.4 Üç şəklində qeyd elədik. İndi isə keçək 10-cu çalışmamıza, nömrə 10. Modelllərin rəngli hissələrini onluq kəsrlə və adi kəsrlə qeyd edin. 1-in A bəndi. 1-in A bəndində diqqət eləsəniz, 10 bərabər yerə bölünüb 8 dənəsi rənglənib. Onda adi kəsrlə 10da 8, onluq 10 kəsrlə isə 0.8 şəklində ifadə eləyə bilərik bunu. İndi keçək B variantına. B variantında 100lük kvadratdır. 100lük kvadratın sadəcə 8 dənəsi rənglənib. Adi kəsrlə 100 dənəsindən 8 dənəsi rənglənib. Onluq kəsrlə %8-i yaza bilərəm, tam hissəsi yoxdur, 0 tam. Məxrəc 100 olduğuna görə 100-ün 2 sıfırı var, vergüldən sonra 2 dənə ədəd yazmalıyam, amma burada 1 dənə ədəddir. Ona görə çatışmayan yerə qarşına 0 yazdım, 0.8. C bəndində isə yüzlük kvadratın 80 dənəsi rənglənib. Ona görə adi kəsrlə adi kəsrlə 100%-də 80 onluq kəsrlə isə 0 tam %80 şəklində ifadə edirik və gələcək dərslərimizdə öyrənəcəyik ki, onluq kəsrdə bu sonuncu sıfırların mənası yoxdur, istəsək onu ata bilərik. Sondakı sıfırların, ən axırda qalan sıfırları İndi isə keçək 2-nin A bəndinə. 2-nin A bəndində 10 bərabər yerə bölünüb 4 dənəsi rənglənib. 2-nin A-sı adi kəsrlə 10 bərabər yerə bölünüb neçəsi rənglənib dedik? 4-ü. Onluq kəsrlə ifadədək 0,4 B variantında isə sadəcə 100lük kvadratda 5 dənəsi rənglənib. 100 dənədən cəmi 5 dənəsi rənglənib. Yox, sonra yazaraq onluq kəsrini C variantını onluq kəsrən ifadə edib sonra C-yə keçək. Onluq kəsrlə. Tamı yoxdur, 0 tam yazıram. 100 olduğuna görə vergüldən sonra 2 dənə yer var, yəni 2 dənə rəqəm yazmalım, amma burada təkcə 1 dənə rəqəmdir. Ona görə əvvəldən 0, sonuna isə 5-i qeyd edəyəm. C bəndində. 100lük kvadratın sadəcə ə, 4 dənəsi rənglənib, yəni 40 dənəsi rənglənmiş olar adi kəsrlə Yüzdə 40 onluq kəsrlə 0.40 İsə keçək 11-ci çalışmamıza, nömrə 11. Verilmiş ədədlər arasında ədəd oxu üzərində qeyd edilmiş hərflərə uyğun ədədləri seçin və bu şəkildə yazın. Məsələn, A 0.4-ə uyğundur. Ədədlər verilib: 0, 1, 2, 3. Hər bir ədədin içərisi isə müəyyən sayda 10 bərabər hissəyə bölünüb və ədədlər Ə, hərflər qeyd olunub. Həmin hərflərin isə burada yuxarıdakı ədədlərdən birinə uyğun gəldiyini tapmalıyıq. Baxaq. A 0 ilə 1-in arasında yerləşir, amma 0-a daha yaxındır. Burada da 0 ilə 1-in arasında yerləşib. Tam hissəsi 0 olan və 0-a daha yaxın yerləşən elə tansıdır. Ancaq 0.4-dür. Ona görə A-ya yazırıq 0,4. İndi baxaq B-yə. B də 0-la 1-in arasında yerləşib. Tam hissəsi yenə də 0-dır. Amma mərkəzdən, yəni 0,5-dən daha uzaqdadır, 1-ə yaxındır. Onda 0,9 yazarıq B-ni. B 0,9. İndi keçək C-yə. C -yə. C, C artıq 1 tamı keçib, amma yarıya çatmayıb. 1.5-ə çatmayıb. Onda 1.4 yaza bilərik buna. C 1.4. D-yə baxaq. D də 01-nə 2 arasında yerləşir. Tam hissəsi 1 tamdır. 1 tamı keçib, hətta 1.5-i də keçib 2-yə daha yaxındır. Onda ona da 1.7 yaza bilərik. 1.7. E-yə baxaq. E 2 tamı keçib, amma heç mərkəzəki 2.5-ə yaxınlaşa bilməyib. Yəni 2-yə daha yaxındır. Onda E-ni 2.1 şəklində göstərə bilərik. Hansı ədədə yaxındsa, tam hissəsi həmin ədəddir. E-ni yazdıq, F-i yazaq. F. F yenə tam 2 tamdır. 2 ilə 3-ün arasında yerləşir. 2-ni keçib 3-ə çatmayıb. Iki i̇ki, tam 2 tamdır. 2.5-i də keçib, amma 3-ə çatmayıb. 2.6 götürə bilərik. H-a baxaq. H 3-ə ən yaxın olandır. 3-ə ən yaxın olan burada 2.9-dur. Beləliklə bu şəkildə hər birini ifadə elədik. Bu dərsimizin də sonuna çatdıq. Sonda izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Bundan sonra da bu şəkildə tam ətraflı video dərslərin gəlməsini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Gələn dərslərdə görüşmək ümidi ilə hər birinizə dərslərinizdə uğurlar arzu edirəm.